Bəyəndim qardaş. Neçədir bu? Çox gözəl seçimdir qardaş. Bu ən çox satılan modellərdən biridir. Bildim ey qardaş, neçədir? Qardaş, bu kostyum ki var, bu kostyum başqa aləmdir də. Sizin də əyninizə tam oturub, çox yaraşır. Allah yaxşı da qardaş, neçədir? Qardaş, kredit də verə bilərik. 3 aydan 6 aya kimi özü tək şəxsiyyət vəsiqəsi ilə. Bildim ey qardaş, qiymətin denəndə neçədir bu? Ərək şükürsən, 129 manatdır da. Dedim bayaq da. Demirsən axı bəs. Deməmişəm, dərə deməmişəm də. O Orxan bəy, xeyirli olsun, mübarəkdir, mübarəkdir. Allah mənə qismət eləsin. Amin, neçə aldınız? Valla, qiymət deməyək də, indi biz də öz büdcəmizə görə almışıq da. Amma çox gözəl görsənir. Çox sağ ol qardaşım. BMW elədir də qardaşım, görünüşü var da. BMW-ni demirəm, mən kostümü deyirəm, çox gözəl görsənir. Heç olmasa hardan almışsınız, yerin deyərdiniz də. Kostümü deyirdin? Bəli, bəli. Abi, diplomatdan almışam, 129 manat. Maşını da kəsə almışam. Bura Fətəli Xan Xoyski 101A küçəsidir. Diplomat kostyum mağazasının yerləşdiyi küçə. Əynimdə gördüyünüz bu gözəl kostyum 129 manatdır. Tək şəxsiyyət vəsiqəsi ilə 3 aydan 6 aya dək kredit də verilir.